Deməli, başıma gəlməyən işlər qalmadı. Yenidən əməliyyat olundum. Sonra ilin sonunda gözəl bir mükafat aldım. Nə deyərdin? Efirdən Pərviz çıxdı, dedi ki, oxumuram Türkan'dan, dedim ki, ilahi. Allah haqqı yox. Efirdən gördüm, dedim, bu ev soyar soyardı, baxırım, gördüm, dedi ki, biz Türkan'dan oxumuram. Demə, nə yaxşı sabahınız xeyir olsun. Elə orada bildim, ondan sonra xəbərim olmadı. Görüşmədim, ondan sonra Pərviz. Yox, ondan sonra xalq istədi deyənə, artıq yenə birləşdi. Yəni, xalq olsa istəyir deyə, bu Pərviz niyə belələmişdi ki, bəlkə toyda pulu yaxşı bölməmişsiniz? Sizcə mən onu gözləməmişsə. Sizcə mən onun pulunu kəsə bilərəm. Pərviz kəsə bilər, kəsə bilər. Yox, niyə birdən bura yatsın? Yox, hər kəsə pulunu qazansın. Bəlkə sol ayağından durub. Yox, indi amma mən deyərdim ki... Amma valla şov da deyildi ya, Allah həmdə olsun. Hə, valla. Dedilər ki, şovdur. Belə qalmaqal qruplar bilə-bilə ki, biraz da reklam olsunlar. Yox, valla, Allah haqqı şov da deyil. Elə çıx, elə eşitmədim. Elə yuxudan durdum, gördüm, dedi ki, oxumuram. Zəng edib, dedin ki, qardaş, nə olur? Heç zəng deyiləmədim. O da sənə zəng vurmadı. Hə, iş mən də ona zəng vurmadım. Elə efirdən nə tərdimişdi, sonra da efirdə də barışdıq. Yəni, belənçiyinə. Çox maraqlıdır. Mən bu sözümü qoymursa, üçüncü dəfə deyirəm ki, amma mənə ilə gəlir ki, amma belədir ki, var. Türkan üçün bu il, indi belə deyim də, yola saldığımız il, həm düşərli oldu, uğurlu oldu, biraz da uğursuz oldu, düzdür. Həm deyərdim ki, belə, lap belə papurallaşdın, həm də ki, bu əməliyyat, qəza filan, bax belə. Göz, göz, göz! Göz nəfis, bəs nə? Həqiqətən göz nəfis var, amma belə deyim də, bəlkə də mənim ürəyim o qədər, özüm tərifəm o qədər yaxşı ürəyim var ki, Allah məni hər zaman o gözdən qoruyur. Yəni, gəlirəm o bataqlığa kimi, sonra Allah tal oradan məni çıxardır. Amma uğurlu da düz deyirsiniz, ona görə oldu ki, o boyda uğurlar əldə elədim, yeni mahlarımız oldu, klipimiz çəkildi, yəni sənətimizlə, işimizlə bağlı, amma şəxsi həyatımda heç bir dəyişiklik yoxdur. Allah ilə evə görə bilir. Yeni evdə qalmışam. Can, diyan, diyan. 2020-ci ildən bu siçan elindən nə arzuluyursan? Öz və ya sənət və demirəm. Özümə ən əsası can sağlığı arzuluyuram. Onu bildik. Hər birimizə özümə də. Onu bildik. Çünki canım sağ olmasa nə ailəmə baxa biləcəm, nə dost tanışaya əl tuta biləcəm, nə isə bir şey eləyə biləcəm. Ona görəm canım sağ olsun. Bir də Allah qismət eləsin ki, ailə qurum. İnşallah. Çox istəyirəm. Hə, çox, çox istəyirəm. Hətta ailə quraram, əgər həyat yoldaşım desə ki, oxuma, ifa eləmə, oturub evdə qaynanama, qaynatama yoldaşımı baxaram. Türkən, yaxşıdır. Allah haqqı. Ay qonşu, nə olub belə, ay qonşu, nə olub belə. Hələ biraz sənət üzərləşim. Sonra deyəcələ ki, evdə qalb, düz eləyirsə, məsələ hələ gəl. Hələ biraz sənət üzərlə məşğul ol. Mən belə gözəl cavan qalmamın, baxma, yaşım canım. Buradan hədiyə seç, bir şovbiz nümayəndəsinə göndər. Hə? Hə? Ay, Allah, kümə göndərim? Elə qoy, balaca. Mən həmişə xoşlamışam ki, qoy, payım balaca olsun. Böyük olanda... Özün ki. Həncə mən elə bunu göndərim, qoy, Pərvizə. Çünki mən elə gəlir ki, yəni mənim üçün Pərvizdən artıq kimə göndərə bilərəm? İlk Pərvizə göndərim hədiyəmi, sonra arxasıca mənim qəşən hədiyələrim olar sənət yoldaşlarıma. Heç bizə bu üçün nə var? Nə var? Bu üçün də sənin şəkilindir, bir də kağızdır ki, mən daha sənin oxumuram. Yalan demə. Pərvizə bunu göndərəm. Nə olacaq ki? Sarafat edəyim, sarafat edəyim. 2020-nin sarafatı.